Qanun şəffaf olmalıdır. Bu da qanun. Bu nə deməkdir? Məni niyə çəkirsiniz? Telefonu görürəm. Mən bura baxıram. Kimsiz mənim telefonu alırsınız? Vurun zəng, zəng vurun görürəm. Bülten gətirilmədi gördüyünüz kimi. Görürsünüz burada hal-hazırda bülten yoxdur. Baxın bülten yoxdur. 1300 dənə bülten tərtib olunub. 1300 bülteniniz, o 1300 deyil. 1300 bülteniniz bir şey yoxdur. Mən məşğul etsəm. Zəhmət olunsa bülteni gətirin. Biz sizdən tələb edirik. Bülteni gətirin qoyun ora. Hörmətli sədr, bülteni gətirin qoyun ora. Görüntüdəsiz hal-hazırda. Dava saldığına görə